insan bir var, var. Bir de var neyse elde edip o şəxsiyyətə sahiblənmək istəyir. Deməli, mənim filan marka telefonum yoxdur. Mən istəyirəm o telefonu əldə edib onunla özümə şəxsiyyət tapım. Bax, buradan başlamaq lazımdır. Buna bənzər Gabriel Marcel var, existensialist filosof fransız. Onda da var. To be, to have baxışı. Mən varam baxışı, bir də mən nəyisə əldə edim onunla fərəhlənim, qürrələnim baxışı. Bu, müasir insanın bəlasıdır və bu bəla Azərbaycanda da var. Niyə görə o qədər bədbəxt olan kreditlərdən bədbəxt olan insanları, evlərini əldən verən, nə bilim, bütün həyatlarını əldən verən, boşanan ailələri görmürük. Deməli, bu ciddi məsələdir ki, biz bu barədə danışırıq. Pulun Psixologiyası adlı bir kitab 2020-də yazılıb ki, orada deyir ki, insan bilməlidir ki, pul insana təhlükəsizlik verə bilər, azadlıq verə bilər, amma xoşbəxtlik verə bilmir. Necə? Konkret mən faktim sizə. Xeyli böyük maliyyə imkanları olan adam görmüşəm Bakıda. Bu adam qorxur ki, bir gün pulumu əldən verəcəm. Qorxuram sabah öləcəm, bu pullar kimə qalacaq? Və bu adam özünə paltar almır. Böyük maliyyə imkanı olan adam özünə paltar almır. Bu o deməkdir ki, pul deməli məni xoşbəxt eləmədi. Bunu çatdırmaq lazımdır insanlarımıza. Əziz insanlarımız, düşünməyin ki, bahalı markalı paltar, bahalı markalı telefon mənim şəxsiyyətimi artıracaq. İnsanın şəxsiyyəti ondan ölçülməməlidir. Ölçülmür. İnsanın şəxsiyyəti onun sədaqəti ilə, onun fədakarlığı ilə, onun mərhəməti ilə ölçülür, onun şəfqəti ilə ölçülür. Bunlar bilirsiniz necədir? Bunlar heç vaxt köhnəlmir. Dayanmadan bunları danışmalıyıq ki, bəlkə kiməsə təsiri oldu.